Bakı metropoliteni tarixində yeni bir mərhələ başlayır. Son bir il ərzində bu mərhələyə hazırlıq üçün intensiv işlər görmüşük. İndi isə Bakı metropoliteninin gələcək inkişafını müəyyən edəcək ən mühüm layihələrdən biri xətlərin ayrılması layihəsinin əsas tikinti mərhələsinə başlayır. Layihə ilə bağlı indiyədək bir çox məlumatı paylaşmışıq. Gəlin görülən işləri və qarşıda bizi nələrin gözlədiyini bir daha birlikdə nəzərdən keçirək. Bugün qırmızı və yaşıl xətlər birlikdə və bir-birindən asılı vəziyyətdə fəaliyyət göstərir. Hər iki xətt 28 may stansiyasında birləşərək müəyyən hissədə eyni infrastrukturdan istifadə edir. Son illərdə görülən tədbirlər nəticəsində yaşıl və qırmızı xətlərin ortaq sahəsində, yəni 28 may Həzə Aslanov istiqamətində qatarlar arasındakı interval mövcud infrastrukturun imkan verdiyi ən minimal həddə 1 dəqiqə 45 saniyəyə endirilib. Lakin burada vacib bir məqam var. Qatarların hamısı eyni istiqamətə getmir. Bir qatar qırmızı xətt üzrə İçəri şəhər istiqamətinə, növbəti qatar isə yaşıl xətt üzrə Dərnəgül istiqamətinə hərəkət edir. Yəni platformaya gələn hər ikinci qatar sizin gözlədiyiniz qatar deyil. Nəticədə 28 may İçəri şəhər və 28 may Dərnəgül istiqamətlərində faktiki interval ən yaxşı halda 3 dəqiqə 30 saniyə təşkil edir. Başqa sözlə, xətləri ayırmadan hər iki xətt üzrə intervalı 3 dəqiqə 30 saniyədən aşağı endirmək mümkün deyil. Eyni zamanda, hər hansı texniki nasazlıq, sərnişin müdaxiləsi və ya digər səbəbdən qatarlardan birində gecikmə baş verərsə, bu hadisə həm yaşıl, həm də qırmızı xətt üzrə hərəkət edən bütün qatarların intervalına təsir edir. Xətlər ayrıldıqdan sonra isə hər bir xətt öz hərəkət cədvəli, öz qatar parkı və öz infrastrukturu əsasında müstəqil fəaliyyət göstərəcək. Baş verən istənilən hadisənin təsiri yalnız həmin xətt üzrə hərəkət edən qatarlarda hiss olunacaq. Bu isə hərəkətin daha çevik, daha dayanıqlı və daha səmərəli təşkilinə imkan verəcək. Əslində xətlərin ayrılmasının məqsədi yalnız intervalı azaltmaq deyil. Əsas məqsəd hər bir xəttin müstəqil və optimal fəaliyyət göstərməsini təmin etmək. Çətinlik yalnız qatarların hərəkəti ilə məhdudlaşmır. Bugün 28 may stansiyasının platformasında fərqli istiqamətlərdə gedən minlərlə sərnişin eyni platformanı paylaşır. İçəri şəhər istiqamətinə gedənlər, Dərnəgül istiqamətinə gedənlər, qatardan düşənlər, qatara minənlər və öz qatarını gözləyən sərnişinlər. Xüsusilə pik saatlarda bu vəziyyət platformada normadan artıq yüklənmə yaradır və sərnişinlərin rahat minib düşməsinə ciddi maneə törədir. Xətlər ayrıldıqdan sonra İçəri şəhəri istiqamətində hərəkət edən sərnişinlər 28 may stansiyasının platformasından, Dərnəgül istiqamətində hərəkət edən sərnişinlər isə Cəfər Cabbarlı stansiyasının platformasından istifadə edəcəklər. Beləliklə, ən çox yüklənən stansiyamızda sərnişin axını iki hissəyə bölünəcək və mövcud sıxlıq əhəmiyyətli dərəcədə azalacaq. Bildiyiniz kimi hazırda 28 may və Cəfər Cabbarlı stansiyalarını birləşdirən yalnız bir sərnişin keçid tuneli mövcuddur. Hazırda bu iki stansiya arasında ikinci sərnişin keçid tunelinin tikintisi artıq yekunlaşmaq üzrədir. Xətlər ayrıldıqdan sonra sərnişinlər hər iki tuneldən istifadə etməklə stansiyalar arasında daha rahat və daha sürətli hərəkət edə biləcəklər. Hazırda sahil və Nizami istiqamətindən gələn qatarlar mövcud tunellər vasitəsilə növbəli şəkildə 28 may stansiyasına daxil olur. Xətlərin ayrılması üçün mövcud hərəkət sxemi dəyişdiriləcək. Qeyd olunan tunel istismardan çıxarılacaq və yeni hərəkət sxeminə uyğun olaraq Nizami və Cəfər Cabbarlı stansiyalarını birləşdirən iki yeni tunel istifadəyə veriləcək. Bu tikinti işlərinin təxminən 10-11 ay ərzində davam etməsi planlaşdırılır. Bu müddət ərzində Dərnəgül istiqamətindən hərəkət edən qatarlar Nizami stansiyasına dək hərəkət edəcək və oradan əks istiqamətdə geri qayıdacaq. Tikinti başa çatdıqdan sonra isə yaşıl xətt yeni sxem üzrə Dərnəgüldən başlayaraq Cəfər Cabbarlı vasitəsilə Xətai stansiyasına qədər fəaliyyət göstərəcək. İlkin mərhələdə yaşıl xətt üzrə interval 3 dəqiqə 30 saniyə olacaq. Bu isə o deməkdir ki, Cəfər Cabbarlı Xətai sahəsində illərdir mövcud olan 8 dəqiqəlik gözləmə intervalı artıq tarixə qovuşacaq. Növbəti mərhələdə Y15 stansiyasına qədər tunellər və geri dönmə infrastrukturu tamamlandıqdan sonra isə yaşıl xətt üzrə intervalın təxminən 2 dəqiqəyədək azaldılması mümkün olacaq.
Xətlərin ayrılması layihəsinin icrası dövründə qırmızı xətt üzrə bütün stansiyalar fəaliyyətini əvvəlki qaydada davam etdirəcək. Lakin Dərnəgül istiqamətindən gələn qatarlar artıq ortaq sahədə hərəkət etməyəcəyi üçün pik saatlarda 28 may Həzi Aslanov sahəsində mövcud olan 1 dəqiqə 45 saniyəlik intervalı saxlamaq mümkün olmayacaq. Əslində bütün xətt üzrə interval 3 dəqiqə 30 saniyə təşkil etməlidir. Lakin xüsusi tədbirlər nəticəsində İçəri şəhər stansiyasında gücləndirilmiş iş rejimi tətbiq ediləcək və bütün qırmızı xətt üzrə 2 dəqiqə 30 saniyəlik interval təmin olunacaq. İçəri şəhər geri dönmə tuneli istifadəyə verildikdən sonra isə qırmızı xətt üzrə bütün stansiyalar arasında intervalın 2 dəqiqəyədək azaldılması mümkün olacaq. Qeyd edək ki, geri dönmə tunelinin tikintisi sürətlə davam edir və layihənin 2028-ci ilin ikinci yarısında tamamlanması planlaşdırılır. Bu dövrdə sərnişinlərdən əsas xahişimiz metrodan daha çox eyni xətt daxilində səfərlər üçün istifadə etmələrdir. Əgər səfəriniz metro ilə rahat tamamlanmırsa, birbaşa yerüstü nəqliyyatdan istifadə etməniz daha məqsədə uyğun olacaq. Yəni tikinti dövründə siz Həzi Aslanovdan İçəri şəhər istiqamətində rahat səfər edə biləcəksiniz. Amma Həzi Aslanovdan Nizami Dərnəgül və ya Xocasən 8 noyabr istiqamətində birbaşa metro ilə hərəkət etmək mümkün olmayacaq. Bu keçid dövrünə hazırlıq məqsədi ilə ayna ilə birlikdə geniş sərnişin axını analizləri aparılıb. Bu təhlillərə əsasən əlavə avtobus marşrutlarının təşkili nəzərdə tutulur. Bununla belə tam aydındır ki, metro ilə daşınan bütün sərnişin axınını avtobus nəqliyyatı ilə əvəz etmək mümkün deyil. Bu, nə texniki, nə də şəhər nəqliyyatının imkanları baxımından realdır. Qarşıdakı ayların asan keçməyəcəyini bilirik. Müvəqqəti olaraq dəyişəcək hərəkət sxemi, əlavə keçidlər və səfər vərdişlərindəki yeniliklər gündəlik həyatımıza müəyyən çətinliklər yaradacaq. Bunun üçün hər birinizdən səmimi qəlbdən anlayış və səbir rica edirik. Biz layihənin həyata keçirilməsinin məhz bu günlərdə müəyyən narahatlıqlar yaradacağını anlayırıq. Lakin eyni zamanda böyük məsuliyyət hissi ilə bildiririk ki, xətlərin ayrılması Bakı metropoliteninin gələcək inkişafı üçün seçim deyil, strateji zərurətdir. Biz bu addımı bugün atmaqla müstəqil fəaliyyət göstərən metro xətləri, etibarlı və dayanıqlı qatar hərəkəti, 28 may stansiyasında azalan platforma sıxlığı, ikinci sərnişin keçid tuneli, qısalan gözləmə intervalları, yeni metro xətlərinin və stansiyalarının inkişafı üçün yaradılmış infrastruktur və gələcəyin tələblərinə cavab verən müasir metro sistemi əldə edəcəyik. Unutmayın ki, görüləcək bütün işlər şəhərimizin rifahı, sizin rahatlığınız və mənzil başına vaxtında çatmanız üçündür. Növbəti stansiyada görüşərik.